Anədə 5 dənə, 6 dənə qız oturubdur. Hamısı da telefonla danışır. Adi bir dənə söz soruşmaq istəyirsən. O sözə cavab vermirlər. Axır o gündən hissərdim ki, xanım mən gəlmişəm bura, dərdim var ki, gəlmişəm də. Mən anədə öz xoşumdan gəlməmişəm ki, bura. Bir sözə cavab verin də. Elə telefonla danışırlar öz aləmində. Sakrışenə düşür orada üstündə. O da indi də görürsünüz vəziyyət elədir ki, hamı pis vəziyyətdədir. Biz keçirək pulunu gücünə çıxarırsan. Mənim də bir dənə köhnə maşınım var. Çıxıram, məcburam, onunla taksili eləyirəm. O da ki, taksiyədir ki, mümkündür. Taksiyə heç cürə, necə deyim də sizə, onu da ölməmək üçün. Daha necə deyim də, laf gündəlik xırda xərclərimi çıxsın deyə sözü. Neçə ildir, 14 ildir işləyirdi, tunel işi, bu metro tikintinin qazmasıyam. Ən ağır işdir. Suludur, qrunt suları gəlir, zat gəlir. Orada da yəni, təhlükəli işdir. O, bizim o mahir demişkən, orada bir dənə işçini yetişdirmək üçün illərlə vaxt gedir. İndi bu köhnə işçiləri çıxardıbdır, özə deyir ki, yoxdur, müəllim, iş olanda sizi çağıracaq. İş olanda, indi iş o çətindir ki, bizi çağırarlar, çağırası deyirlər. Dostlar ki, o söz idi, də dedilər. İndi görək, çağırırlarsa, biz işdə niyə çağırırdılar? İndi də ki, bir qalmış belə il yarımdır, bir il, iki aydır, işə mən işçilər. Vəziyyətdə gələdik ki, çox pisdir. Burada da gəlmişik, polis deyir ki, təxribatı gəlmişsiniz, zara gəlmişsiniz ki, mənə təxribatı gəlməmişik. Bir azad söz kimi öz dərdimiz var ki, gəlmişik bura, danışaq ki, qardaş, biz nə istəyirik? İşə bərpa olunmamızdır ki, və yaxud da bizə Bakıya deyir, iş versin. Hara gedirik, simi vermişəm 50-dən yerə, deyirlər, müəllim, çağıracaq sizi. Hani bir aydır, iki aydır, üç aydır çağırmırlar etsinə. O birçilərdə maşiniklər var, o. İşə düzətmələr, yalandan 10 mad, 20 mad blank pul alırlar. Onları bax ki, bax, görmürlər ki, bunlar hamısı maşinliklə yani, məşğuldur. Burada onsa kim qəbuluna gəlmişsiniz? Burada indi gəldi, bizim nümayəndələr 3 nəfər gediblər ora qəbula. İndi görək, kim qəbul edəcək, bilmirəm hələ. İndi onlar görək, nə olacaq. Neçənci dəfə gəlmişsinizdir bura? Bura ikinci dəfə də gəlir. İkinci dəfə də gəlir. Əvvəlcə nə demişdilər sizə burdan? Əvvəlcə demişdilər ki, baxacağıq. Çıxarda bilməz, söz vermişdilər ki, yox, əmin eləmişdilər. Çıxarda bilməz buradan.